Gərginləşən Birləşmiş Ştatlar Rusiya qarşı durması özünü açıq formada Cənubi Qafqazda da nümayiş etdirməyə başlayır. Belə ki, Moskvanı bütün periferiyası boyunca sıxışdırmağa çalışan Vaşinqton onu Qafqazdan da çıxartmağa çalışır. Əslində, 2-ci Qarabağ müharibəsinin yaratdığı geosiyasi reallıqlar, o cümlədən yeni Ukrayna müharibəsi Vaşinqtonun Bakı ilə bağlı planlarını daha diqqətlə nəzərdən keçirməyə vadar etdi. Çünki bölgə, xüsusilə də Azərbaycan təkcə Avropanın enerji təhlükəsizliyinə görə yox, həm də getdikcə əhəmiyyəti artmağa başlayan geosiyasi mövqeyinə görə mühüm nöqtəyə çevrilməyə başlayır. Məhz bu səbəbdən də son olaraq Birləşmiş Ştatların Azərbaycandakı səfri Earl Litzenberg'in sülh prosesinin dəstəkləməsində Ağ Evin dəstək təkliflərini səsləndirməsi heç də təsadüfi deyil. Birləşmiş Ştatlar hər iki tərəfin bir araya gəlməsinə kömək edən istənilən mexanizm və fürsəti dəstəkləməyə və bu istiqamətdə töhfə verməyə hazırdır. Son zamanlar Avropa İttifaqı bu prosesi dəstəkləmək üçün bir çox işlər görüb. Biz də bu səylərin arxasındayıq. Bir çox sahələrdə müzakirələrin aparılması planlaşdırılır. Sərhədin demarkasiya və delimitasiyası, nəqliyyat xətti, itkin düşmüş əsirlər, eləcə də minalarla bağlı hələ də həllini tapmamış məsələlər var. Birləşmiş Ştatlar bu müzakirələrin keçirilməsində həm siyasi, həm də texniki baxımdan kömək etməyə və öz dəstəyini göstərməyə hazırdır. Əslində, Rusiya və İranı birləşdirən yeganə qısa və effektiv quru yolunun Azərbaycandan keçməsi də Birləşmiş Ştatların hər iki ölkə ilə mövcud gərginlik fonunda Azərbaycana marağını bir qədər də artırır. Bundan belə Ukrayna konflikti fonunda Rusiyanın Avropaya gedən yollarının bağlanması, Çindən daşınan mallar üçün Rusiyadan keçməsi planlaşdırılan marşrutun bu konfliktə görə dəyişməsi bütün diqqətlərini Bakının reallaşdırdığı layihələrdən istifadəyə yönəldir. Bu da Azərbaycanın tranzit imkanlarını artırır. Rusiya və Çinin ticarət marşrutlarını nəzarətdə saxlamaqda maraqlı olan Amerikalı rəsmilərin marağını da məhz bu fakt cəlb edir. Digər tərəfdən isə Azərbaycanla yaxınlaşmanın Moskva tərəfindən heç də xoş qarşılanmayacağını anlayan Ağ Ev, buna görə də Earl Litzenberg'in vasitəsilə verdiyi mesajda Bakının indiki mövqeyini tam dəstəklədiyini və onun Rusiya ilə xoş münasibətlərindən sahib olmasına alqışladıqlarını bildirib. Bu ola bilər ki, bu və ya digər formada ABŞ-ın bu üç Cənubi Qafqaz dövlətinə bir təklifi də ola bilər. Konfederasiya formasında mı və yaxud da ki, ittifaq formasında mı, bir əməkdaşlıq formasında mı təklif ola bilər ki, sizə iqtisadi tərəfdaşlıq üzrə bir, məsəl üçün, layihə hazırlayıb ortaya qoya bilərsiniz. Biz onu dəstək verərik ABŞ olaraq və bununla da həm də iqtisadi imkanlarınızı artıra bilərsiniz. Və buna da paralel olaraq, yəni burada digər bir məsələdə Rusiyanın bu üç dövlətə təsir etmə imkanı, yəni pərdə arxasından oyun, yəni gedən oyunlar, proseslər ABŞ və Rusiya arasında bu bölgədə mübarizəni gücləndirəcək. Bundan belə Vaşinqton Azərbaycan-Rusiya münasibətlərini alqışladığını açıqlasa da, əslində səfiri vasitəsilə həm də Moskvaya meydan oxuyur. Çünki regiondakı təsirin azalması digər tərəfdən də Ağ Evin Avropa ilə bağlı siyasətini zədələyə bilər ki, bu da onun qlobal maraqlarına cavab vermir. Belə ki, Ukrayna müharibəsi fonunda Rusiyaya qarşı yaradılmış qeyri-rəsmi birliyin zədələnməsi və nəticədə Vaşinqtonun böyük nüfuz itkisi yaşaması anlamına gələ bilər. Ona görə də bugün jurnalistlər qarşısına çıxan Litzenberg'in vasitəsilə Vaşinqton bölgəyə Rusiya tərəfindən təhdid yaranacağı halda Cənubi Qafqaz dövlətlərinin ərazi bütövlüyünü dəstəkləyəcəyi mesajını verir. Ukrayna əməliyyatı uğurlu başa çatsa və hər hansı şəkildə Ukrayna əməliyyatından sonra Rusiya Cənubi Qafqazı güclənməyə çalışır və son dövrlə xüsusilə Qarabağ ətrafında baş verən təxribatlar da sırf buna işarə edir. İndi isə Amerika Birləşmiş Ştatları səhifə açıq şəkildə deyir ki, belə bir təhlükə mövcuddur. Beləliklə, Cənubi Qafqaz uğrunda Birləşmiş Ştatlar-Rusiya rəqabəti son görüşlər fonunda bir qədər də artır. Bu isə mübarizənin tərəflərdən birinin digərini bölgədən çıxarına qədər davam edəcəyini deməyə imkan verir.